Hətta Azərbaycanda vahid iqtisadi komanda olsa belə o bu şəraitdə işləyə bilməyəcək. Yəni bunlar, yəni köhnə kadrlar imkan verməyəcək. Dəyərli izləyicilər, Kanal 30-un efirindən sizləri salamlayıram. Efirdən mən Şamimi sizinləyəm. Qonağım isə tanınmış hüquqşünas, iqtisadçı Əkrəm Həsənovdur. Əkrəm bəy, xoş gördük sizi. Salam əleyküm. Əkrəm bəy, bilirsiniz ki, hazırda Azərbaycan nefti çox yüksək qiymətə satılır. Təxminən 92 dollar civarında bir barelin qiyməti dünya bazarında satılmaqdadır. Yəni, Azərbaycanın əsas ixrac məhsulu da məlum olduğu kimi neftdir. Bu baxımdan ölkəyə dolların daxil olması artıb neftin baha satıldığı üçün. Amma buna rəğmən banklara vətəndaşlar müraciət etdikdə dollar almaqda çətinlik çəkirlər. Çox, hətta 100 dollar belə insanlara banklar satmaq istəmir. Maraqlıdır ki, nədir buna səbəb? Niyə dollar satmaq istəmir banklar? Belə deyək, obyektivli naminə deyək ki, bütün banklarda vəziyyət belə deyil. Vətəndaşlara bir qaydalı olaraq satırlar. Amma biz onu bilirik ki, vətəndaşlar üçün də illik bir limit müəyyən ediblər. 20 minlik. Və o limiti keçənlərə dollar satmalı. Halbuki bunun özü qanunsuzdur. Yəni, qanunda kiminsə limit alması, yəni ki, hansısa limit çərçivəsində xarici valyuta alması nəzərdə tutulmayıb. Digər tərəfdən də varidata təminatın verilməsi haqqında konstitusiya qanunu var. Həmin qanuna görə heç kəsdən nəyi hardan əldə edib ümumiyyətlə soruş ola bilməz. Xüsusən də valyuta. Digər əsas problem indi sahibkarlardadır. Yəni, sahibkarlar ümumiyyətlə dollar almaqda çətinlik çəkirlər. Yəni, mən bunun səbəbini onda görürəm ki, Mərkəzi Bank valyuta ehtiyatlarına qənaət edir. Çünki düzdür, siz tamamilə düzgün qeyd etdiniz ki, neftin qiyməti qalxır, amma bu nə qədər uzun müddətli olacaq, buna heç kəs təminat verə bilməz. Dünyada geosiyasi vəziyyət çox gərgindir, yəni bu dəqiqə qərb, Rusiya, bəli, Ukrayna ətrafında gedən prosesləri hamımız görürük və bunun sonu nə ilə bitəcək bilmirik. Bu baxımdan da Mərkəzi Bank bu dəqiqə valyuta ehtiyatlarına qənaət edir. Həm də digər tərəfdən dövlətimizin də son dövrdə xərcləri çox artıb. O istiqamətdəki birincisi işğaldan azad olunmuş torpaqların bərpasıdır. Qiymət artımı fonunda dövlət müəyyən sosial ödənişləri də artırdı, maaşlar, pensiyalar və s. Yəni, bu da dövlətin üzərinə bir amma onlar üzü istəyən manatla vətəndaşlara verilir. Bildim, amma ki, o manatı çox verəndə o manatla gəlib, xarici valyuta da alma ehtimalı var. Və elə söhbət də ondan gedir ki, manat kütləsi artırsa, insanlarda o manatla gəlib dollar almaq ehtimalı çoxalır. Və buna görə də faktiki olaraq... Yer gəlmişkən onu deyim, bu bahalaşma insanlarda o dolları almağa imkan verirmi ki, yəni? Yox, indi söhbət ancaq adi vətəndaşlardan gedmir. Mən bir də deyirəm, əsas problem sahibkarlardadır. Sahibkarlardadır ki, onlara faktiki olaraq bankdan dollar ala bilməyən sahibkar nə edir, əgər ona dollar lazımdırsa? O, qara bazara gedir. Yəni, mən də xatırladıram ki, Azərbaycanda 2015-ci ilə qədər qara bazar yox idi. Yəni, qara bazar olub bizdə bu 90-cı illərdə. 2015-ci ilə qədər, yəni milli valyutanın devalvasiyasına qədər qara bazar yox idi. Çünki ona ehtiyac yox idi. 2015-ci ildən sonra qara bazar yarandı, amma 2017-ci ildən başlayaraq qara bazar yenə getdi. Niyə? Çünki dolların alışında problem yox idi. 2 ildən çoxdur ki, bu 20 min manatlıq limitin Azərbaycanda tətbiq olunması ilə qara bazar yenə, belə deyim də, xortladı. Yəni, bu yenidən gəldi meydana. Çünki harada ki məhdudiyyət qoyursuzsa, orada mütləq qara bazar olur. Və mən əslində fikirləşirəm ki, bunun arxasında duran şəxslərin elə əsas, belə deyim də, Azərbaycanda qara işləndə belə kütləvi edirsənsə,
dövlət məmurlarının icazəsi olmadan mümkün deyil. Yəni, və mən ehtimal edirəm ki, elə bunu elə bilə-bilə deməli, edirlər ki, sahibkarlar xarici valyutanı Mərkəzi Bankın məzənnəsindən daha baha əldə etsinlər. Və bununla da belə deyək, faktiki olaraq bugün ölkədə iki məzənnə var. Biri adi vətəndaşlar üçündür, o 1.7-dir. Amma orada da dediyim kimi limit var. Hı. İldə 20 min. Bir məzənnə də ki, Qarabazardır, o da ki, sahibkarlar üçün. Əlbəttə, bu vəziyyət çox arz olunmazdır. Yəni ki, həm qanun vergiyə ziddir, həm bazar iqtisadiyyatı prinsiplərinə ziddir. Amma ki, əsas məqsəd belə deyim də, bir güllə ilə iki quşu vurmaqdır. Da. Həm bir tərəfdən istəyirlər ki, milli valyuta sabitdir, güyə ki, yəni məzənnə sabitdir. Eyni zamanda da amma həmin məzənnə ilə çox valyuta satıb, valyuta ehtiyatlarını azaltma istəmirlər. Bax, belə bir şeydir. Mərkəzi Bank dediniz qənaət edir dollar satışına, amma eyni zamanda da qara bazara bir imkan yaradılır. Yəni, bu halda siz maraqları açıqladınız ki, səbəb dolayısıyla o insanların hansı ki məmurlardır bu işin arxasında duranlar o sərf edən bir vəziyyətdir. Amma nəticədə dolayısıyla sahibkar dollar bahalırsa ümumilikdə ölkədə bahalaşmaya təsir etmir mi bu yaxşı? Bu təsir ki təsir edir, amma gəlin yenə baxaq. Mərkəzi Bank qara bazarda faktiki onu axı 1.70 ilə satmırlar. Yəni bilir, yəni Azərbaycanda nəyəsə belə bir şey baş verir, deməli burada hamının payı var. Yəni ki, bu boyda şeyi belə deyim də elə belə baş verə bilməz. Amma son nəticədə mən sizinlə razıyam. Sahibkar üçün dolları almaq bahalaşırsa, təbii o da həm satdığı mallarda, həm də göstərdiyi xidmətlərin qiymətini qaldıracaq və bundan sonra da ki, İqtisadiyyat Nazirliyi də indi biz onu görürük, hökumət məlumatda dedi ki, kim ki süni qiymət artımına yol verirsə cəzalanacaq. Bax, elə bax, buradan çıxır da, yəni ki, sahibkar da deyir ki, mən qiyməti süni qaldırmıram. Siz əgər mənə xarici valyutanı almağı bahalaşdırırsa, faktiki və mən də həmin o dollarla da, mən axı, belə deyim də, sahibkar kimi bağlaşanda o da xaricidən əldə edir tarzında malı, o da bunu burada baha satır. Həm də burada bir dənə şey nədir almalı? Bu prosesdə qeyri sağlam rəqabət də var. Çünki sahibkardan da sahibkara axıb tərzi var. Hansı sahibkara böyük ehtimalla elə yəni 1.7 ilə də yəni dolları satırlar. Yəni, bu barədə bir informasiyanız var mı? Yox, yəni var ki, yəni sahibkarlar var ki, gedirlər öz bankından xarici valyutanı elə, yəni 1.7-ni alırlar. Və bu dəqiqə elə, bax elə bəlkə bizim bu yəni müsahibəmizdən sonra və s. Yəni ki, çıxıb deyə gələr ki, hansı sahibkara yəni ki, dollar saxlamaqdır. Filan iri bir holdingin şirkətlərinə xarici valyutanı gedirlər banklarda alırlar. Yəni, bütün bu proseslər qeyri-rəsmidir, bildiniz? Yəni, bütün bu proseslər qeyri-rəsmidir. Yəni, elə bax, mən bayaq şey dedim, deyirəm də. 2 ildən çoxdur ki, ölkədə 20 min manatlıq limit var. Yəni, vətəndaşlara. Hansı dövlət orqanından soruşursan ki, bunu kim tətbiq edir, biz etməmişik. Kimlər ediblər, banklar edir. Yəni, banklar bir gündə toplaşdılar və dedilər ki, gəlin müştərilər. Bizim üçün, Mərkəzi Bankın icazəsi olmadan banklar onu edə bilərmi? Yox, əlbəttə. Belə deyək, bankın hətta ixtiyarı var ki, ümumiyyətlə vətəndaşlara yəni, xarici valyuta satmasın. Yəni, baxın, qanunvericiliyə görə banklar yalnız iki əməliyyatın həyata keçirilməsindən imtina edə bilməz. Bank hesabı və bank əmanətləri üzrə, yəni kimsə gəlib hesab açmağa, əmanət qoymağa, yəni bank deyə bilməz yox. Və pul köçürməsi.
burada bank deyə bilməz ki, mən bunu etmirəm. Amma bütün digər əməliyyatlarda kredit vermədi, valuta dəyişmədi. Heç bir bankın belə bir vəsvəsi yoxdur. Həm də gəlin belə deyək də, adi bir misal deyim. Mən gedib bu günləri istənilən bankdan deyə bilərəm ki, sən mənə bir Afrika ölkəsinin, yəni gəlində filan ölkəsinin valutasını sat. Yox da, deyəcək yoxdur məndə. Yəni, eyni ilə dolları da deyə bilər bank. Sadəcə, hamı başa düşürük ki, dollar belə deyim də, dünyanın ən möhtəşəm bir valutasıdır belə deyək, hər yerdə istifadə olunur və banklar buna əgər satmırlarsa, deməli problem var və mən məsələn hətta bir qədər başqa gün qoyardım. Ümumiyyətlə, nəyəsə tələbat varsa, tələb varsa, o dəqiqə təklifdə olur. Yəni, bu, bazar iqtisadiyyatının prinsipidir. Mən dediyim kimi də, Afrika valutasına tələbat yoxdur, təklif də yoxdur. Hətta qanunsuz bir mallara, məhsullara belə tələbat varsa, təklif də olur. Yəni, adi bir misalın əşyəni götürək. Tələbat varsa, kimsə onu satacaq. Eyni ilə buradadır. Yəni, xarici valutaya tələbat varmı? Var. Xarici valutanı Azərbaycanda satmaq qanunudur mu? Qanunudur. Yəni, biz Sovet dövründə, yəni o vaxtları siz də görmüşsünüz, mən də görürüm. Yəni, o zaman xarici valuta almağın, satmağın özü qanunsuz idi. Bəli. Bizdə bu qanunudur. Yəni, sual olmur. Banklar xarici valuta satışından gəlir əldə edir. Əgər banklar oradan qazan gəldə edirsə, buna tələbat varsa, banklar nə ağına 20 min manatlıq limit tətbiq etsinlər? Niyə öz xoşlarına etsinlər? Öz qazanlarına imkin etsinlər. Bəli, niyə etsinlər bunu? Yəni, bu tam sağlam məntiqə bir zid bir şeydir. Banklara tapşırılıb ki, bunu edirlər. Amma görün, bunu etiraf edən var, yoxdur. Yəni, bütün bu dəqiqələr, biz Azərbaycanda bugünkü vəziyyətin elə acınacaqlı cəhəti odur ki, iqtisadiyyatımız qanunlarla idarə olunmur. Kiminsə qeyri-rəsmi göstərişləri. Bunun da ki, təhlükəsi ondan ibarətdir ki, belə ölkədə sahibkarlıq inkişaf edə bilməz. Belə ölkəyə heç kəs gəlib pul qoymaz. Çünki qanunlarla deyil, yəni bütün ölkələr ki, iqtisadi inkişafa nail olub, fərqi yoxdur. Qərb ölkəsi olsun, Singapur olsun, Yaponiya olsun, Birləşmiş Ərəb Əmirlikləri olsun. Orada keçmən görürsünüzmü? Yəni ki, siyasi rejimin də buna dəxli yoxdur. Əgər qərb ölkələrində demokratiyasa tutaqın, Birləşmiş Ərəb Əmirliklərində Singapurda ki, demokratiya deyil. Amma qanunlara riayət olunur. Bəlkə qanun qəbul olunursa, hamı da o qanuna riayət edir. Yəni, kimsə öz başına göstəriş vermir. Yəni, bəzən bu deyirlər, siyasi rejimin buna heç bir dəxil yox. Qanunçuluq olmalıdır. Bizdə təəssüf ki, son 1-2 ildə mən bunu özə görürəm, qanunçuluq haqqında dövlət məmurları nə qədər çox danışırlarsa, qanunsuzluq da təəssüf ki, bir o qədər çoxdur. Əkən bəy, ilin əvvəlində çörək bahalaşanda sosial şəbəkədə bu cür qeydlər də olurdu ki, devalvasiya olacaq, devalvasiya gözlənilir. Sizin belə bir ehtimalınız var mı? Yoxdur mənim belə bir ehtimalım. Çünki dediyim kimi, makroiqtisadi göstəricilər buna əsas verir. Yəni, dünyada neftin qiyməti qalxıb, sabitdir. Biz hamı xatırlayırıq ki, Azərbaycanda milli valutanın devalvasiyası o zaman baş verib ki, bir neçə dəfə ki, neftin qiyməti düşüb, yəni ki, xarici valuta axını ölkəyə azalıb. Bugün bu proses yoxdur. Əgər bu proses yoxdursa, niyə dollar bağlaşmalıdır? Digər tərəfdən də biz onu da xatırlayırıq ki, Azərbaycanda heç vaxt eyni zamanda devalvasiya və qiymət artımı son illərdə baş verməyib. Hətta 2015-ci ilin devalvasiyası baş verəndə hökumət qiymət artımının qarşısını aldı. Bunu düzdür, hansı yolla aldı? Çünki Azərbaycan iqtisadiyyatı inhisarlaşıb.
İnisarçılara sadəcə tapşırdılar ki, onsuz da əvvəlki qiymətləriniz çox yüksəkdir və əvvə qiymətləri artırmayın, artmadı. Adi misal deyim, bananın qiyməti. Mənim yadımdadır ki, 2015-ci ilin devalvasiyası sonra bananın qiyməti Azərbaycanda hətta ucuzlaşdı. Halbuki sağlam məntiqə görə biz xaricdən bananı, yəni milli valyutandan almırıq ki. Əgər dollar bizdə bahalaşmışdısa, sağlam məntiqə görə banan bahalaşmalı idi. Amma bananın qiyməti onsuz da o qədər baha idi ki, bahalaşmadı, qoymadılar. Və bu gün də Azərbaycanda ödənilin sonundan kəskin qiymət artımı baş verir. Belə bir şəraitdə hökumət əgər milli valyutan devalvasiyasına da getsə, bunun nəticələri çox pis ola bilər. Yəni ki, o birincisi elə qiymət artımını biraz da yəni sürətləndirəcək. İkinci tərəfdən hər halda az da olsa, yəni əvvəlki kimi olmasa da xarici valyutada borcu olanlar var. Yəni onlar tərəfindən banklara ödəniş edilə bilməyəcək. Həm də mən dediyim kimi, bu gün devalvasiya üçün əsas yoxdur və ən nəhayət Mərkəzi Bank onsuz da bu problemin həlli yolunu tapıblar da. Mən dediyim kimi, yəni vətəndaşlara valyutanı bir məzənnəyinə, sahibkarlara isə digər məzənnəyinə atırlar da onsuz da. Əkən bəy, dediniz ki, 2015-ci ildə devalvasiyadan sonra süni qiymət artımının qarşısını hökumət aldı. İndi də bilirsiniz ki, bahalaşma prosesi ötən ilin əvvəlindən davam etməkdədir. Məntiqinizdən belə çıxır ki, hazırda hökumət bahalaşmanın qarşısını almaq istəmir. Niyə almaq istəmir, maraqlıdır? Almaq istəmir, yox, ala bilmir. Yəni ki, alətlər yoxdur. Yəni ki, hər bəs onda niyə həmin alətlər vaid ala bildi? Yəni ki, 2015-ci ildə yox. 2015-ci ildə, axı, baxın, bizdə bugün qiymət artımının əsas səbəbi odur ki, dünyada qiymətlər qalxıb. Yəni, bu, yəni, faktor, bu, heç kəs deyilməz ki, belə deyil. Digər tərəfdən, bizim tarif şuramızda son bir ildə öz qiymətlərini də qaldırmırlar. Bizdə, yəni, bugünkü qiymət artımı bir obyektiv prosesdir. Yəni, 2015-ci ildə o subyektiv proses ola bilər də. Bax, tutaqım da adi misal deyim. Əgər 2015-ci ildə tutaqım deyiləmək, yəni, rəqəmlər bunlar hamısı nisbidir. Bananı satırdısa 5 manata, amma xaricdən alırdısa onu 1 dollara cəmi, manatın da qiyməti 2 dəfə düşdü. Faktiki olaraq 2 manat 50 qəpik tutaqla. Bu əslində qaldırmalıydı da 2 manat 50 qəpikdə, yəni 7 manat 50 qəpiyə verməliydi. Amma bu onsuz da onu 1 dollara alır da, buna tapşırdılar ki, qaldırmayacaqsan. Yəni onsuz da o inhisar ki, belə deyim də, yəni xaricdən alış qiyməti ilə burada satış qiymətində udulmur. Bəli, əlindən fayda çıxır. Yəni, daha çox edilə bilərdi. Yəni, o zaman qiymət artımı üçün obyektiv səbəb yox idi. Bunu etdilər. Bugün isə qiymət artımı obyektiv səbəbdən... Ölkədə benzinin, üzr istəyirəm, sözünüzü kəsirəm, benzinin qiymətinin obyektiv səbəbi varmı? Özümüz benzin, dizel yanacağı istehsal etdiyimiz halda. Obyektiv səbəb elə mən bunu onu deyirəm ki... Və yaxud kommunal xidmətlərin obyektiv səbəbi yox, varmı? Yox, yox. Yəni, əgər biz o qiymət artımına kimi, bəli, obyektiv səbəbi yoxdur. Amma ki, artırandan sonra var artıq da. Yəni ki, qiyməti əgər artırıblarsa... Amma bilirsiniz, o qiymət artımı ki var, bunun özü də mən hesab edirəm ki, bir mənalı məsələ deyil. Yəni, Azərbaycanda Tarif Şurası əslində qiymət artımına niyə gedir? Çünki Azərbaycandakı dövlət şirkətləri təmələsizdir. Hamısı dövlət neft şirkətindən, Azaldan, o birisindən başlayaraq, hamısı. Çünki onların göstərdiyini, indi mən də adalı çıxmaqla, əlbəttə, yəni neft şirkətidir, o birisidir. Bunların
qiymətləri, göstərdiyi xidmətlərin və yaxud da ki, satdığı məhsulların qiyməti dünyadakı qiymətlərdən aşağıdır. Bilir də, bunlar da buna görə də korrupsiyaya, yəni bir sıra hallarda yol verirlər. O baxımdan bəli, o qiymətlər artırılmalıydı. Amma sadəcə insanların vəziyyəti axı o gündə deyil ki, bunlar indi o qiymətlərdə. Maaşa müavinətə uyğun artırılmalı. Maaşa bəli də uyğun deyil. Amma bunu artıq etdilər. Yəni biz bugün, hətta mən deyər, Azərbaycanda ən böyük problemimiz, yəni ki, dövlət orqanları səviyyəsində. Bizdə vahid hökumət komandası yoxdur. Yoxdur da, biz bunu bilirik. Yəni, hər nazir öz tərəfinə çəkir və obyektiv yanaşsaq həmin o nazir nöqteyi nəzərindən haqlıdır. Tutaqım ki, bu günləri sizi təyin ediblər İqtisadiyyat Naziri. Tutaqım. Sizin vəzifəniz nədir? İqtisadiyyat Nazirinə hansı qurumlar daxildir? Vergi daxil, əmlak məsələləri, əmlak, vergi və dövlət şirkətlərinin idarə edilməsi. Siz əlbəttə istəyəcəksiniz ki, daha çox toplayasınız vergi, düzdür. Siz əlbəttə istəyəcəksiniz ki, dövlət şirkətləri daha çox pul qazansınlar ki, onlara artıq dövlət vergisindən heç nə ödənilməz. Bu faktor da siz bunu istəyəcəksiniz. Amma digər tərəfdən tutam ki, əmək və əhalinin sosial müdafiə naziridir. O isə əksinə maraqlıdır ki, əksinə insanların maaşı çox olsun, daha çox sosial ödənişlər olsun və biz də bilirik ki, əslində o sahəyə də hər il dövlət büdcəsindən vəsait verilir. Yəni, bunların arasında ziddiyyətlər var. Vahid komanda olan da, siyasət olan da bildiniz ki, yəni vahid, ki biz bunu necə həll edirik? Bu yoxdur. Hər kəs kim ki bir balaca güclüdür, öz tərəfinə nə çəkir? Adi bir şey deyim də, hələ bax, söz elə yerinə düşdü. Elə 2021-ci ilin dekabrın 6-sında, 2016-cı ilin dekabrın 6-sında təsdiq olunmuş strateji yol xəritələrinin 5 ili oldu. Yəni, güya ki, o zaman qəbul olmuş ki, bu yəni, vahid siyasət yoxdur da. Yəni, o xəritələri heç kəs xatırlamır, bugünkü o nə oldu? Çünki o xəritələr... Çox büyük baxışdan təbliğ olunur. Çünki o xəritələr elə belə hazırlanmışdı, hansısa bir xarici şirkətə pul da ödəmişdir, xeyli ki, hazırlar. Yəni, o siyasətin özünü də komanda hazırlamalıdır. Bildir, yəni bizdə təəssüf ki, ölkədə iqtisadi komanda o baxımından yoxdur. İndi hansı iqtisadi komandadan danışa bilərik ki, hətta mən qoyuram o bayaq adını çəkdiyim, yəni ki İqtisadiyyat Nazirliyi idi, sosial müdafiə, bunların hər ikisinin başında duran kadrlar kifayət qədər bilikli, savadlı, kifayət qədər Azərbaycan şəraiti üçün dürüst adamlardır. Bunlar bir tərəfdədir, Mərkəzi Bankla Maliyyə Nazirliyi o biri tərəfdədir. Ki, hansılar ki, bunlar mənə bilirəm, Nuh əyyamından qalan adamlardır da. Yəni, bunlar da qalır. Bunların arasında vahid komanda ola bilməz. Yəni, bunlar tamamilə dünya görüşüdür, yəni siyasət. Yəni, bu baxımdan mən bunu deyirəm ki, yoxdur. Və vahid komanda olmadığı üçün də bax, bu problem. Həm də, belə deyim də, geri şəffaflıq var. Yəni, bu yəni, məsələlər çoxdur. Hə, belə deyək, iqtisadi inkişaf, belə deyək, həmişə istənilən dövlətdə, hətta biz, yəni ki, iqtisadi komandanı da qoysaq kənara, iki böyük komanda var istənilən dövlətdə. İqtisadiyyat komandası, sonra Mərkəzi Bankdır, Maliyyə Nazirliyi, Kənd Təsərrüfatıdır, İqtisadiyyat, bunlar bir tərəfdədir və güc strukturları var. Əgər biz bunu avtomobillə müqayisə etsək, iqtisadiyyat sahəsində bloku bu avtomobilin sürətidir, yəni ki, sürət pedalıdır, o biri də tormuzdur. Bunlar hamısı da güc strukturları. Azərbaycanda güc strukturlarında da dəyişiklik yoxdur. Heç birində yoxdur ya.
dəyişiklik olubsa belə elə əvvəlki adam, belə deyim, həmin o güc qruplarında işləyənlərdir. Məhkəmə sistemində də dəyişiklik yoxdur. Yəni hətta Azərbaycanda vahid iqtisadi komanda olsa belə o bu şəraitdə işləyə bilməyəcək. Yəni bunlar, yəni köhnə kadrlar imkan verməyəcək. Həkəm bəy, başqa bir məsələyə diqqətinizi çəkmək istərdim. Elə bu yaxınlarda sosial şəbəkə hesabınızda qeyd etmişsiniz ki, daşınmaz əmlakın dövlət reysləri niyə qapadılır? Maraqlıdır ki, bu məsələ doğrudan da insanlara bir problem yaradır. Sizin bunu bir detallı açıqlamanızı istərdim. Məqsəd nədir? Niyə edirlər bunu? Ümumiyyətlə, dünyanın əksər ölkəsində, yenə xüsusi vurğuyu da, ama siyasi rejimin buraya heç bir adət yoxdur. Bax, elə qonşularımızı götürək, Gürcüstanda, Qazaxstanda, Rusiyada daşınmaz əmlakın dövlət reyestri açıqdır. Bəzi ölkələrdə pulludur sadəcə, onlayndır, amma pulludur. Pullu ödəyirsən və istənilən məlumat alırsan. İstənilən torpaq sahəsi, istənilən bina, mənzil, kimindir, girovdadımı, icarədədimi, bütün məlumatı ala bilərsən. Və bu da ki, sağlam məntiqdən irəli gəlir. Həm siyasi cəhətdən, həm də iqtisadi cəhətdən. Siyasi cəhətdən ki, biz bu ölkənin vətəndaşları sahibi idi. Biz gərək bilək də bu torpaq, bina filan kimindir, kim alıb və digər tərəfdən də ki, korrupsiyanın qarşısı alınır bununla. Yəni ki, biz bugün Azərbaycanda ya bu məlumatlar çıxsa, bəli, böyük ehtimalla ki, məmurların adına özlərinin yoxdur, amma biz orada elə insanların adına yəni görəcəyik ki, heç yerdə işləmir, bəlkə mən nə bilim, bağbandı, sürücüdür, uşaqdır. Yəni, başa düşəcəyi də o orada kimi yandı. Yəni, əgər bu məlumatlar çıxsa, elə mən sizi inandırım ki, sizlər üçün jurnalistlər xeyli bir iş var. Siz elə gedib hamısını araşdıracaqsınız ki, bu əmlak filan kəsində, bu adam kimdir? Və təxmini müəyyənləşdirəcəksiniz ki, bu əmlaklar sən demək filan kəsindir. Çünki o adam orada işləyir. Yəni, bax, birincisi bu, korrupsiya. Yəni, elə bax, sizin sualınızı cavab edir ki, yəni, bu məlumat çıxsa, korrupsiyonerlər öz işlərini görə bilməyəcək. Yəni, yüksək ranklı məmurlara bu sərf etmir. Sərf etmir ki, əlbəttə bunu açmaq. Açıqlasınlar. İkinci məsələ, həmin sahəyə rəhbərlik edən adamlar qazana bilməyəcək. Yəni, bugün daşınmaz əmlak sahəsi tam qapalıdır. Tutarım ki, sizə evinizdir, binanızdır. Yəni, Azərbaycanda xeyli biznes obyektləri var ki, mehmanxanalar, restoranlar ki, çarşı filanı yox deyir. Çünki sahibi kimdir bilinmir. Yox, sahibi var. Çarşı ala bilmir. Ondan pul istəyirlər. Bildiniz? O bilir ki, yəni ona baxsa verilir, istifadə edir. Amma çarşı üçün pul istəyirlər. Bildiniz? Mən hələ sizə bunu deyirəm. Deyirəm, adi vətəndaşı yox, hansı ki, tutaqım ki, adi vətəndaşdır, evi var, evini bir balaca böyüdüb, dikib də, indi həyat yanıdır, ona çıxarış ala bilmir. Bildir, yəni pul istəyirlər, həmin sahədə işləyən adam var, ondan pul istəyirlər ona görə. Əgər bu sahə şəffaflaşsa, bax, mən görəcəyəm ki, qonşum Əhməd, baxıram sistemdə ki, gedib çıxarış alıb. Öz evinə. Halbuki evi vaxtı ilə tam balaca idi, üstünü tikib eləyib. Məndə də eyni vəziyyətdir. Mən də gedəcəm, deyəcəm ki, mənə də. Bugün bu mümkün deyil. Bugün, yəni, kim eləyirsə pulunu verir. Və mən görmürəm onu. Mən onu görsəm, mən də gedib də. Və deməli, həmin sahədə çalışanlar körəksiz qalacaq. Onlar orada korrupsiyadan məşğul ola bilməyəcək. Bax, iki səbəb budur əsas, amma eyni zamanda da bu insanlar üçün hansı problem yaradır? Bax, mən o barədə də yazmışdım. Bu dəqiqə mən çıxıram, hansısa bir dənə binanın qabağında gəldirəm, daş düşür mənim başıma, mənə orada suya basırlar, tikinti gedir orada. Mən kimi məhkəməyə verim? Mən bilmirəm ki, o bina kim bilir, yəni bilmirəm.
Bunu yəni müəyyən etməyin özünə bir neçə ay vaxt lazımdır. Bizdə sorğu ver, cavab al, min dənə şeydir. O da belə gələr, verməyə gələr. Allah bilir. Xaricdə isə bir dəqiqəlik girirsən internetə, baxırsan ki, bu bina kimidir, məcəmə. Ya digər misal, qonşu tutanda, mən qonşu, mən tam quya basırlar. Axı bizdə sən hardan bizdən ki, həmin sənin üstündə ola mənzilli çıxarışıq kimin adınadır? Belə də sən girirsən, baxırsan, verirsən məhkəmə. Hər yerdə belədir. Yaxud da ki, adi misal deyim. Azərbaycan xalqının ümumiyyətlə də əsas problemi nədir? Biz özünü idarəçiliyə alışmamışıq. O çox düzgün problemdir, Əkərim bəy. Yer gəlmişkən sizin nəzərinizə bir şey çatdım. Biz özümüz idarəçiliyə alışmamışıq. Yeni binalar bilirsiniz ki, hazırda MTK-ların nəzarətində də əksəriyyətdir. Hətta bundan bir sakin olaraq mən özüm də əziyyət çəkirəm. MTK rəhbəri hər hansı binada aralıq edir. Yəni, vətəndaşlar o mənzil məcəlləsini bilmirlər ki, özlərinin müştərək cəmiyyətlərini yaradarlar, özləri tarif təyin edirlər, müəyyən edirlər. Bunu hələ siz deyirsiniz. Mən vəkiləm, indi azmaz sanılmış. Mənim yaşadığım binada eyni problemdir. Bax, bu dəqiqə mən o problemlə məşğulam. Yaşadığımız binada Əhmədlidə bir dənə MTK sahibi ora bir dənə şirkət təyin edib qanunsuz, idarə edir oranı. Elə bizdə də eyni vəziyyət. Vətəndaşları mən 2 aydır ki, bax, mən çalışıram, nəsə orada edeyim ki, özümüz idarə edək. Vətəndaşları toplaya bilmirəm. Mümkün deyil. Top, vətəndaşlar bir yox, yəni belə var, yəni xeyli insan var ki, gəl, amma bax, biz bu dəqiqə həmin o MDK barədə bax, 8 dənə şikayət hazırlamışam. Dünən vətəndaşları orada bax, toplamışam, danışmışam ki, bunu imzalayırlar ki, yəni problem nədir həm də? Biz heç binaya dair sənədləri ala bilmirik. Biz bilmirik ki, hansı sahə bina ətrafı torpaq bizimdir, hansı onundur, avtomobil dayanacağı var. Bilmirik. Bunları müəyyən edək, amma ki, yəni ki, normal dövlət reyestri olsa, mən girib dərhal biləcəyəm ki, orada torpaq kimindir, ki, mənzilin sahibi kimdir və yaxud da ki, o binanın altında bizdə orada tusi hazırlıq kursları var. Bəli. Onun sahibi kimdir, həmin tusi hazırlığı mərkəzi ümumiyyətlə ödənişlər etlənmir və s. Bildiniz, çünki o da həmin o binanı tikənindir. Şimdi mən bunu həll edə bilmirəm. Yəni, özünü idarəçilik mədəniyyətimiz bizim aşağı, amma dövlət də gəlir nəsə etsin. O baxımdan elə yeni binaların dövlət nəzarətinə alınması məncə doğru olar. Yox, əgər əslində şəffaflıq olsa orada, bildiniz, məlumat almaq, insanlarımızı toplayarıq, bildiniz, əgər bilirsiniz, bir insanlar ki, yaşadıkları binanın özünü idarəçiliyini həyata keçirə bilmirlər, nə bələdiyə, nə parlament, bildiniz? Yəni ki, bunlar onu edəcəklər, kəndlərimizi götürək. Bizdə təəssüf ki, mən onun səbəbini bilmirəm. Bayardan fikirləşirəm ki, tarixdə bir sıra xalqlarda bu mədəniyyət olub. Kənddə də yığıblar bir, kənddə də nəsə bir ekiblər özlərindən bir nəfər. Bizdə kənd xuda belə təyinatda olub. Buna görə mən bilmirəm, bir də deyirəm. Bu, yəni, Rusiyadan əvvəl də belə olub. İndi bəzilər bizə nə olanda deyirlər ki, yəni, Rusiyadır. Tutaqam ki, bizdə bu yoxdur. Amma bunu inkişaf etdirmək üçün də dövlət bugün nə etmək? Qanunları da bir qayışım olsa, sən imkan ver ki, o binada yaşayan mən, digər insanlar var ki, daha belə də bilirlər, sabahlıqlar. Heç olmasa bunu həyata keçirmək üçün məlumatı ala bilim mən o dövlət reyestrindən ki, insanlara izah edəndə deyim, baxı, bu torpaq da bizimdir, amma o bizdən pul alır buna görə. Avta dayanacaqdan pul alır, ora bizimdir. Bunu müəyyən edə bilmirik və təəssüf ki, bina sakinlərindir, binanın ətrafında. Bəli, edə bilmirik. Mən sizə adi bir şey deyirəm. Bax, adi. Bizdə bu, mən hətta bu yanında Facebookda kimsə nəsə yazanda mən bunu yazmışdım ki, özünü idarəçilik mədəniyyətimiz yoxdur, orada bir nəfərin xoşuna gəlməmiş ki, bəlkə sizdə o mədəniyyət yoxdur, bizdə var. Fakt ki, yoxdur. Yoxdur da, yoxdur. Bu bizdə böyük bir bəladır. İnsanlarımız
sanki idarə olunmağı istəyir. Yəni kimsə gəlsin bunu idarə etsin. O gün hətta bir nəfər orada yəni sakinlərdən biri qaldı. Abə biz özümüz bunu edə bilməliyik axı. Amma ki filan müəllim deyirəm bizə bir dənə binanı da idarə etməyə qadir deyiliksə də biz yəni söhbət bundan gedir ki, yəni ki insanlarımız öyrəşməlidir buna. Əkərim bəy, elə bu Vestiyadan söz düşmüşkən bir məsələ də diqqətimi çəkir. Bəzi rayonlarda, məsələ konkret deyərdim, Abşeron rayonunda çoxlu sayda torpaqlar var ki, insanların xüsusi mülkiyyətindədir. Ancaq çıxarışda ehtiyat fondu yazılıb. Həmin torpaqlarda tikilən evlərə mülk sahibləri çıxarış ala bilmirlər. Bu nə dərəcədə doğrudur? Yəni, ehtiyat fondu xüsusi mülkiyyət ola bilərmi? Ümumiyyətlə, Bay Azərbaycanda bir növləli problem torpaqlarla bağlıdır. Yəni, torpaq ümumiyyətlə dünyanın ən qiymətli nemətidir. Niyə? Çünki məhduddur sayı. Hər şeydən çox ola bilər, torpaqdan yox. Yəni, o bəziləri hərdən danışırlar, boş-boş, nə bilim, hər şey torpaq uğrunda mübarizə aparmağa dəyməz, nə bilim, bugün sabah başqa planetlərə uçacaq, boş-boş. Əgər belə olsaydı, dünyanın iki ən ağıllı xalqlarından biri, Yaponlar, Yahudilər torpaq uğrunda belə mübarizə aparmazdılar. Torpaq vacibdir, torpaq azdır. Və Azərbaycanda da bax bu elə dövlət reyestrinin qeyri-şəffaflığı imkan verir ki, biz heç bilmirik ki, bu əslində necədir. Torpaqların kateqoriyaları bilinmir. Mən bəzən görmüşəm, torpağın bir kateqoriyadan digər kateqoriyaya keçirməsi üçün dövlət reyestri açıq olsa, biz baxıb bəlkə də dəhşətə gələcəyik ki, eyni belə deyim də ərazidə yerləşən torpağın birinin yəni ki təyinatı biridir, birinin budur. Ola bilər ki, həmin yerlərdə doğrudan da ehtiyat fondudur. Amma belədirsə onda vətəndaşsan sən əgər ay dövlət, sən əgər çıxarış vermisənsə, onda buyur, həmin torpağa görə indi onun pulunu ver, çıxsın oradan. Çünki əgər doğrudan ehtiyat fondudursa da biz onu bilmirik. Yox əgər həmin ərazidə torpaqların bir hissəsi ehtiyat fondu deyilsə də pulunu alıb etmişsizsə, onda zəhmət çəkin, hamısını edin. Özləri xüsusi mülkiyyət kimi çıxarış veriblər. Bəli, farklıdır, ehtiyat fondu. Qaşınmaz əmlak idarəsi. Bu da yenə o bayaq dediyimi, bu korrupsiya sistemimizin dəhşətli cəhətlərindən biri odur ki, vahid komanda yox. Yəni ki, bir dövlət orqanı buradan qazanır, bildir, buna çağrış verir, o birisi gəlib başını kəstirir, yox, bura ehtiyat fondudur. Necə ki, tam da vergilə gömrük bir ara belə bir şey var idi da, gömrükdən malı xaricdən gətirəndə gömrük deyirdi ki, vurma. Yəni də altdan mənə belə olur. Sahibkar gətirirdi, burada başlayanda satmağa vergi orqanı gəlirdi, gəlib düşürdü bunun canına ki, sən bunu sərhətdən belə gətirmirsən, qanunsuz, gömrük görməyib. Bax, bu da eyni bir şeydir. Mən deyirəm, ümumiyyətlə şəffaflıq. Dövlət reyestri şəffaf olsa, belə deyir, Azərbaycan xalqının haqqıdır, bilmək ki, bizim ərazimizdir də burada. Kim, haranın sahibidir, hansı torpağın təyinatı nədir? Yəni, biz artıq 30 ildən çoxdur ki, mövcuduq da dövlət kimi. Yəni bunu çoxdan etmək lazımdır. Danışanda xoşlayırlar məmurlar, nə bilim, elektron hökumət belə gəldi. Bu deyə birinci məsələ o idi ki, ərazinin elektronlaşması. Elektron xəritəni qoymalıydınız internet sayta. Və hamımız da görməli idi ki, bax, bu sahələr kimindir və s. Eyni ilə sizin bu dediyiniz ki, həmin torpağın təyinatı niyə və əsaslandırmalıdırlar. Niyə ehtiyat fondudur? Belə. Çox sağ olun, Əkərim bəy, təşəkkür edirəm.